Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Çantalar rubrikasından növbəti paketimiz. Gördüyünüz kimi çox nazik bir bağlamadır, paketdir daha doğrusu. Və görə aliexpress.com səhifəsindən sifariş olunmuş bir çantadır. Belə rahat gəlib çıxıb, xəsarətsiz halda. Görək indi vəziyyəti necədir. Bu da bizim it başlı çantamız. Deməli bu çantanın bağı çantanın içərisindəki bir ədəd cibi, kiçik cibdən ibarət və bir də çantanın özü. Materialı yumşaq və bir qədər də kulyonkaya oxşayır, amma kulyonka yox, məhz parçadır. Yaxşıdır, qeyri-adi çantadır və bu sep hissəsi keyfiyyətlidir. Bağını keçirək, görə bağı çox uzundur, çiynə asmaqdan ötəri. Əldə tutmaq üçün isə yəqin ki, bağa ehtiyac yoxdur, yüngül çantadır və qeyri-adi olduğu, qeyri-adi olması bunu başqalarından üstün eləyir. Əgər bu şəkil olmasaydı, çox sadə bir çanta olardı. Yəni, bunu maraqlı eləyən məhz üzərindəki şəkildir. Linki aşağıda yerləşdirmişəm və oradan digər təsvirlərdən ibarət çantaları da görə bilərsiniz və digər görünüşdə heyvanlar, pişik, it və digər təsvirli çantaları görə bilərsiniz və istəsəniz ala bilərsiniz, sifariş edə bilərsiniz. Yaxınlarınızı, dostlarınızı heyrətləndirməkdən ötəri. Əgər çətinliyiniz olsa sifariş etməkdə, biz sizə bu işdə köməkliyi eləyə bilərik. Çanta yaxşı vəziyyətdə gəlib çatıb. Ona görə də satıcını müsbət qiymətləndirmək olar. Videolarımızı qaçırmayın. Sağ olun, Allah amanında.